Xoş gördük, dəyərli abituriyentlərimiz. Ali məktəblərə hazırlıq prosesləri həmişə olduğu kimi özünə bir sıra problemlər, bir qrup çətinliklər yarada bilir. Amma dəyərli abituriyentlərimiz, dəyərli şagirdlər, belə bir imtahana hazırlaşmaq üçün bu tip gərginlikləri yaşamaq, bu tip çətinlikləri aradan qaldırmaq bir o qədər də çətin deyildir. Təbii ki, siz bunun öhdəsindən gələ bilirsiniz. İmtahana hazırlıq prosesi həmişə olduğu kimi bir qrup uşaqlarda frustrasiya, gərginlik, stres, yuxusuzluq, iştahsızlıq halları yarada bilir. Amma bunların da özünə məxsus aradan qaldırma yolları vardır. Bunun üçün psixoloqlara müraciət eləməliyiz, bir psixoloqun yanına getməliyiz, onunla görüşüb bu fikirlərinizi, çətinlikləriniz haqqında, qarşılaşdığınız sıxıntılar haqqında bəhs etsəniz, təbii ki, orada bir dəstək, psixoloji dəstək ala bilirsiniz. Amma mənim əsasən sizə söyləyəcəyim tövsiyələr nədən ibarətdir? Birinci, imtahan prosesində abituriyent üçün çətin olan problem nə ola bilir? Qavrama problemi ola bilir. İkinci problem hafizə problemi ola bilir. Üçüncü problem imtahan prosesində konsentrə ola bilməmə, diqqətini bir yerə cəmləyə bilməmə kimi hallar ola bilir. Növbəti bir problem də imtahan prosesində abituriyent üçün xüsusilə özünə bərabər gətirən, məsələn deyək, analiz eləyə bilməmə, məntiqlə məsələyə baxa bilməmə kimi halları gətirə bilir. Amma bunların aradan qaldırma yolları təbii ki, vardır. Abituriyent üçün qarşıdan çıxdığı əngəlli məsələlər, məsələn, sadaladığımız kimi hafizədir, məntiqdir, ondan sonra yaddaşdır, konsentrə ola bilməmədir, stres sıxıntısı yaradacaq hallardır. Bunlara nə etmək lazımdır? Bunların ötəsindən gəlmək üçün İlk növbədə məsələni böyütməmək, məsələyə dərin bir əhəmiyyət verməmək, bunun üçün bir qədər əhval ruhiyyəni yüksəkdə tutmaq, motivasiyaya nəzər salmaq, konsentrə ola bilməmək üçün önəmli fakt konsentranı araya gətirmək üçün xüsusilə özünə deyək ki, həkimə müraciət eləmək, həkim müayinəsindən keçmək. Yəni, müəyyən hallar olur ki, insanda həqiqətən də çox böyük gərginliklər yaradır və bu gərginliklər insanın fizioloji cəhətdən də insana mənfi təsir göstərə bilir. Bu məsələdə də orqanizmdakı maddələr mübadiləsi azalır, insanın immunitet düşür, insan fizioloji cəhətdən gərginlik keçirir. Bu sıxıntıları aradan qaldırmaq yolları da təbii ki, sizə həkim müayinəsindən keçdiyin zaman sizə tövsiyələrlə məsləhətlər verə bilərlər. Sıxıntılı məsələlərdən biri, bəzən abituriyentlər sual verirlər. Abituriyentlərə sual verdikdə siz, məsələn, qida proqramını qura bilirsinizmi? Abituriyentlərin bir hissəsi, məsələn, bir qrup şagirdlər deyir ki, səhərlər qidalanma iştahımız olmur və yaxud da deyir ki, axşamlar ümumiyyətlə qidalanmaq istəmirik. Hamısı nədən yaranır? Bax, bu gərginlikdən, yuxusuzluq halları, məsələn, görürsən ki, yuxu saatı 6-8 saat normada olduğu halda abituriyent, məsələn, deyək ki, 5 saat yatmağı özü üçün qərar verir. Nə bilim, deyək 4 saat, 5 saat yarım, 6 saat. Yəni, bu uşaqlarda sonra gələcəkdə böyük gərginliklər yarada bilir, agresiya yarada bilir, yuxusuzluq problemi davam edə bilir. Bunların köməyimiz, tövsiyəmiz nə ola bilər? Birinci növbədə abituriyent proqramını sistemli şəkildə qurmağa çalışmalıdır. Ondan sonra ikinci planlı hərəkət eləməlidir, planlı şəkildə çalışmalıdır. Ondan sonra abituriyent qida məsələlərində, xüsusilə qida proqramını sonraya saxlamamalıdır. Səhərlər qidalanması lazım, gündüzlər, axşamlar eyni ilə daha çox meyvələrdən, salatlardan istifadə eləməsi daha uyğun olar. Yuxu saatı normalda təbii ki, 6-8 saatdır. Bir qrup uşaqlar var ki, onlar səhərlər erkən qalxıb dərs oxuduqları zaman çox yaxşı, faydalı olur. Bir qrup uşaqlar da var ki, məsələn, axşamlar daha çox dərs çalışmağı xoşlayırlar. Bunun üçün də onlar yaxşı olardı ki, məsələn, axşam saatları başlayarlarsa oxumağa, o zaman gecənin yarısına qədər oxumaları doğru olmaz. Heç olmasa, məsələn, deyək ki, saat 12-yə qədər, axşam deyək, gecə saat 1-ə qədər maksimum, məsələn, deyək, çalışa bilərlər.
bilərlər, oxuya bilərlər, dərs çalışa bilərlər. Birdən sonra, ikidən sonra dərs çalışmaq onlarda gələcəkdə gərginlik yarada bilər. Göz mərkəzləri, deyək, yuxu mərkəzləri, üzr istəyirəm, yuxu mərkəzləri deyək, gərginlik yarada bilər. Və bunun nəticəsində də şagird, məsələn, hafizəsi, hafizə problemi, konsentrə problemi, ondan sonra digər problemlərlə qarşılaşa bilər. Bir növbəti bir problemi də söyləmək istərdim ki, abituriyent üçün xüsusilə dərslərini oxuduğu zaman o məsələlərdə çalışarkən daha çox diqqətli olmaları və bunun üçün də qeydiyyatlar aparmalı. Məsələn, davamlı təkrarlara yer verməli, təkrar edikdən sonra nələrin üzərində çox durmalı, xüsusilə əlində bir dəftər, bir qələm o qarşına çıxdığı o dərsdən bağlı problemləri bir yerə yazmalı, qeyd eləməli ki, onun müəllimlə görüşəndə fərdi şəkildə o sualı verə bilsin və ya da bir psixologa getdiyi zaman o problemini psixologdan paylaşa bilsin. Ona görə bir qələm, bir dəftər götürüb qarşıdan çıxan dərsdən bağlı olan problemi yazması daha uyğun olar. Və son fikrim də budur ki, tələbə, abituriyent ümumiyyətlə bu kimi halları gərginliklərdən aradan çıxmaq üçün, aradan qurtulmaq üçün gərginliklərdən daha çox açıq havada olması, ondan sonra qida məsələlərinə, eyni ilə idmanla məşğul olması unutmaq lazımdır ki, uşaqların bir qrupu görürsən ki, yeniyetməlik dövründən sonraki bir dövrə gəlirlər. Bu da hələ orqanizmada deyək ki, müəyyən gərginliklər ola bilər. Xarakterin xüsusilə xarakterin formalaşmadığı bir hal ola bilər. Və burada önəmli şey uşaqların xarakterinin formalaşmasıdır ki, onlar xarakter etibarilə də bir qədər güclü və iradəli olmalıdırlar. İradə baxımından psixoloji cəhətdən abituriyent çox şeyi əldə edə bilər. Əgər iradəsini və xarakterini göstərə bilərsə, uyğun bir şəkildə iradə ilə, ağılla, məntiqlə bu məsələlərin öhdəsindən gələ bilər. Sağ olun, təşəkkür edirəm. Hamınıza uğurlar arzulayıram.